cep telefonundan sesini telefonuna kapattım. Euzu billahi mineşşeytanirracim. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel mürselin. أبي القاسم محمد المصطفى وآله الطاهرين صلوات الله صل على محمد وآل محمد. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي برحمتك يا أرحم الراحمين. Demelim bir şeriat meselesi önce izah edeyim, sonra bir Kur'an kelimesi de deyip edeyim ve kendi cezasının emellerine başlayalım. Demeli, şeriyette böyle bir mesele var. Düzdür, bu mesele ihtilaflıdır. Bir kısım alimin fetvası dediğim tercih olacak, bir kısım ise onun tam eksikliğinde. Her öz teklif edildiği alime kaydacak. Ona fetva verirse onunla da ibadetini tenzim edecek. Demeli, müstehab usullar var. Dinimizde, şeriatımızda müstehab usullar var. O usullardan da Kadir Gecesi'nin usulüdür. Evvelce şeriat meselesini diyeyim, sonra bu Kadir Gecesi'nin usulünün bir meselesi var, onu çaktırım size. Demeli, Sistanı Ağa'nın fetvasında ve Sistanı Ağa'nın reyini elbette belə deyip destekleyen müştehitlerin fetvası belədir ki, şəriətdə müstəhəbliyi sabit olmuş usul, əgər bir nəfər o usulu alarsa, dəstəmaz almadan namaz qıla bilər. Yəni, müstəhəb usulundan namaz qılmağa sistana qacazı verir. Amma başqa bir qisim müştəhidlər var ki, cənabət usulundan başqa nə usulu alırsan al, dəstəmazsız namaz qılmağa icazə yoxdur. İndi təqlid Sistanı Ağaya olduğuna görə onun rəyini qeyd edirəm. Sistanı Ağa buyurur ki, müstəhəb usulla dəstəmazsız namaz qılmaq olar. İndi sual veririk. Qədir gecəsinin usulu ilə usulun alıb meçidə gəlmişsiniz. Dəstəmaz almadan namaz qılmağa icazə varmı, yoxmu? Deməli, Sistanı Ağa buyurur. Müstəhəb usullar var, deməli, sayır 1, 2, 3 filan, sonra gəlir, diqqət edin, yadınızda saxlayın. Usul leyləti ula, Ramazan ayının birinci gecəsinin usulunun müstəhəbliyi şəriətdə sabitdir. Bir nəfər bu usulu alarsa, dəstəmazsız namaz qıla bilər. Deməli, Ramazan ayının birinci gününün gecəsi alınan usul. Sonra Sabi Aşar 17. günün gecəsinin alınan usulü, bir də Rabi Aleyşun 24. gecənin aldığı usul. Və Leyan-ı Qədir və Qədir gecələrində alınan usul. Deməli, 6 ədəd Ramazan ayında müstəhəbliyi subut olunan usul var. Birincisi, birinci günün gecəsi, 17, 24 və 3 gündə Qədir gecələrinin usulu. İndi məscidə gələn şəxs əgər Qədir gecəsi adı ilə usul alıbsa, dəstəmaz almadan namaz qıla bilər, vacib namaz da qıla bilər, müstəhəb namaz da qıla bilər. Ağa buyurur ki, əgər müstəhəbliyi sabit deyilsə, onu ilə usul almaq məni olmaz və Ramazan ayında başqa günlər də var ki, onun müstəhəbliyi sabit deyil, sistana və qabül eləmir. Məsələn, 23-cü gecənin usulu onu qəbul etmir. Onun müstəhəbliyi sabit deyil. Salavat çəkirəyə Peyğəmbər vəhlidir. Allah, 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 Allah,